10 noyabr bəyanatından 4 ay ötür. Dağlıq Qarabağ bölgəsində bütün hərbi əməliyyatların dayandırılmasına hesablanan bəyanat Azərbaycanın taleyini dəyişməklə yanaşı ölkəmizin regionda üstünlüklərə sahib olduğunu göstərdi. Çünki 44 gün ərzində Azərbaycan ordusunun qəhrəmanlığı, dünyanı şoka salan döyüş taktikası məğlub olmaq üzrə olan Ermənistanı kapitulyasiyaya getməyə vadar etdi. Azərbaycan, Rusiya və Ermənistan arasında 2020-ci il 10 noyabr bəyanatının imzalanmasını şərtləndirdi. Bu, prezidentin diplomatiyasının uğuru hesab edilir. Politolog Eldar Namazovun sözlərinə görə, Ermənistan 30 il müddətində Qarabağı işğalda saxlasa da, ərazilərin onlara məxsus olduğunu dünyaya sübut edə bilmədi. Lakin 44 gün müddətində Azərbaycan öz torpaqlarına sahib çıxmaqla Qarabağın bizim olduğunu sənədlə təsdiqlədi. Odur ki, sənədin əhəmiyyətini nəzərə alsaq görərik ki, bugün regionda gedən inkişaf prosesləri bəyanatda yer alan bəndlər əsasında icra olunur. Bu, qələbəmizi rəsmiləşdirməkdir. O, həmin sənəd vasitəsində Aran Qarabağda işlər aparılır və prezident də bu haqda məlumatlar verir ki, orada 3 aeroport dişilir, dəmir yolu dişilir, qələbə yolu, Şuşa aparan o yol dişilir, bir neçə başqa yollar, Azərbaycan ordusunun orada yeni hərbi bazalara dişilir. Artıq köhnə dislokasiya yerlərinə qayıtmayacaq. Ordumuzun böyük bir hissəsi həm Qarabağın şimal hissəsində, dağlıq hissəsində, həm Aranın hissəsində yerləşdiriləcək. Azərbaycan dövləti çox mühüm, vacib, strateji əhəmiyyət kəsb edən işlərlə məşğuldur. Bütün iqtisadi potensialımızdan, dövlət imkanlarımızdan bizim orada infrastruktur layihələrimiz də işləyir. Biz həm hərbi quruculuq işlərimizi həmin ərazidə davam edirik. Qarabağın dağlıq səsində yaşayan o az sayılı ermənilərin suyu da, qazı da, işığı da, bütün infrastruktur məsələləri də hamısı Bakıdan Azərbaycanın aslıdır və dünyada tanınmış ekspertlər deyirlər ki, elə bu yolla Azərbaycan tam o zonanı nəzarətə götürəcək. Ona görə ki, əgər onların bütün həyatını təmin edən bütün kommunikasiyalar, hər bir şey Azərbaycandan aslı olacaqsa, Bakıdan aslı olacaqsa, deməli, onlar da Azərbaycanın qanunlarından yaşamağa məcbur olacaqlar. Bəyanatda yer alan digər vacib məsələ Azərbaycan, eləcə də region üçün önəmli olan bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələrinin blokdan çıxarılması, yeni dəhlizlərin qurulmasıdır. Bəyanatın imzalanmasından 4 ay sonraya nəzər yetirsək, xeyli irəliləyişlər və uğurlar əldə olunub. Növbəti məqsəd isə qarşıdakı hədəflərə çatmaqdır. Zəngəzur dəhlizinin açılmasından bağlı sürətlə hazırlıq işləri gedir. Azərbaycan artıq o istiqamətdə dəmir yolunun dişisindən başlayıb və erməni tərəfi nə qədər də bunu ləngitmək istəsə, adım-adım biz o Zəngəzur dəhlizinin açılmasına doğru adımlar atırıq. Və Azərbaycan prezidenti dedi ki, ermənilər buna mani olmaq istəsələr, biz onları məcbur eləyəcəyik. Ermənilər bu bəyanatdan sonra çox böyük talaşa düşüblər. Günlərlə orada məqalələr çıxır ki, Azərbaycan bizi nə cür məcbur eləyəcək? Azərbaycanın onları məcbur eləmək üçün 10 dənə imkanı var, ancaq mən yalnız birini deyə bilərəm, bununla da məsələlərini bitirmək olar. Həmin sazışa görə, üç tərəfli bəyanata görə iki dəhliz işləməlidir. Bir Laçın dəhlizi, bir də Zəngəzur dəhlizi. Ya ikisi işləyəcək, ya da heç bir işləməyəcək. Yəni, Azərbaycan heç o imkan verə bilməz ki, Zəngəzur dəhlizinin açılmasını kimsə qarşısına alsın. Onda Laçın dəhlizi də bağlanacaq. O dəhliz açılacaq və ondan Türkiyə də istifadə edəcək, Azərbaycan da istifadə edəcək, Rusiya da istifadə edəcək, İran da istifadə edəcək və ermənilərin ağlı olsalar, onlar da bundan istifadə edəcəklər. Xatırladaq ki, Ağdam, Kəlbəcər və Laçının qan tökülmədən, müharibə olmadan qaytarılması 10 noyabr bəyanatının icrası ilə bağlı yerinə yetirilən ilk addımlardan biridir.